Elbey, uzun illerdeki hakimiyetin uğur hikayesinin iki komponenti var idi, daxili ve xarici, uğurlu daxili ve xarici siyaset. İndi bu komponentin biri ciddi derecede zede alır. Birinci, orada icazə verin, sizi dəqiqləşdirim ki, İlham Əliyevin uzun illər o dırnaqarası uğur hekayəsi məhz xarici siyasətin üzərində yazılıb. Mən yada salmaq istəyirəm ki, deməli, bu ikinci Qarabağ savaşına qədər xüsusilə o daxili və xarici siyasətini də bəyənirəm deyənlər o adamlar idi ki, onlar yaltaq görünməkdən qorxmurdular. Yəni xüsusi olaraq hökumətdən tam asılı olan, yaxud da o belə də imic qayğısı olmayan bir kontingent, bəli, onu da deyirdilər ki, daxili siyasətini də, xarici siyasətini də dəstəkləyirik. Amma o adamlar ki, biraz cəmiyyətdə özlərinə hörmət görmək istəyirdilər, mən indi deyəcəm, bizim hörmətli izləyicilərin yadına düşəcək. Onlar təqribən belə bir şablon ifadədən istifadə edirdilər ki, daxili siyasətində bəzi məqamlar olsa da, amma etiraf eləyək ki, İlham Əliyevin xarici siyasəti çox güclüdür. Bax, indi mən deyəndə izləyicilərin yadına düşdü ki, uzun illər də bu nağılla azərbaycanlıları yatızdırmaq istəyiblər. İndi bu Qarabağla bağlı, bu Qarabağ zəfəri ilə bağlı hər şeyi istəyirlər ki, görməməzliyə vursun Azərbaycan xalqı. Nə qədər ətrafımızda bərbat hadisələr baş versin. O cümlədən indi, məsələn, siz oxuyurdunuz Aşbanın bu yeni qətnaməsində tərtərlə bağlı. Mən bir azərbaycanlı kimi utanırdım. Azərbaycanda bunlar baş verir. Bizim gözümüzün qabağında. Azərbaycanda rəsmi dövlət qurumları Azərbaycan hərbçilərinə qarşı, indi orada bəlkə tərcümədə təhrif vardı, bilmirəm, onların qətnaməsində təhrif olub. 10 adam işgəncə verilməyib, 1000-dən artıq adam işgəncə verilib. 400-dən artıq adamı hələ prokurorluq özü zərər çəkmiş kimi tanıyıb. Ondan artıq adam işgəncə ilə öldürülüb bir cinayət işində. Və çox təəssüf ki, tək bir cinayət işi də deyil. Biz hamımız bilirik ki, Nardaran işində, tutaq ki, Gəncə işində, demək, jurnalistlərlə bağlı, şəxsən özümlə bağlı, Tofiq Yaqublu ilə bağlı, Mehman Hüseynovla bağlı, kifayət qədər ölkədə tanınmış insanlarla bağlı işgəncə bu hökumətin siyasəti olub. Amma bunun hamısını öz aləmində o hökumətin yandaşları nə ilə kompensasiya edirdilər? Xarici siyasəti çox uğurluymuş İlham Əliyevin. Ona görə də bax bunu vurgulamaq istəyirəm ki, o uğurlu xarici siyasətdən indi əsər aləmət qalmayıb. Əgər biz indi İlham Əliyevin uğurlu siyasətindən, xarici siyasətindən danışsaq, onda görə etiraf eləyək ki, bu uğurlu xarici siyasətin memarları, dünyada deməli bunu dərsliklərə düşməlidir, onda Lukaşenko siyasəti, Şimali Koreyanın diktatoru Kim Chen Un'un siyasəti, bunlar daha uğurlular, daha tez gediblər. Bəşər Əsəd siyasəti, Türkmənbaşı siyasəti, əgər bu uğurlu siyasətdirsə, Rusiya ilə bərabər 5-6 avtoritar rejimə sığınmaq, bütün dünyanı qarşına almaq, eyni leksikonla danışmaq, bu günləri baxıram mən nümayəndə heyətimiz, bizi ilə heç kim təhdid dili ilə danışmaz, bizi heç kim şantaj edə bilməz, eyni Lukaşenkonun danışıqlarıdır. Deməli, əgər bu uğurlu siyasətdirsə, onda görə biz etiraf eləyək ki, beynəlxalq siyasət üzrə uzmanlar, bu işin deməli ən nəhəngləri sadaladığım diktatorlardır. Bu birinci mövzu ilə bağlı vurulamaq istədiklərim. Bununla bağlı bir kiçik bir replika. Yox, mən də dəqiqləşdirmək istəyirəm. Mən hakimiyyətin rəsmi təbliğatı olaraq daxili və xarici siyasət. Uğur hekayəsi bu, həm daxili, həm xarici siyasət. Və ona görə də xatırlatım ki, əslində daxilidə biz bu siyasətin fiyaskoya uğradığını və yaxud ciddi zədələndiyini ona görə görə bilmirik ki, tutaq ki, onlar istərək... Daxildə hər hansı ciddi problemləri yoxdur. Onu deyirəm. Üzləşdikləri ciddi problemləri. Ona görə dedim ki, bəli, nə etiraz səviyyəsi xüsusi olaraq, belə deyək, ona problem yaradan həddə deyil, nə də seçkilərlə bağlı qarşılarına qoyduqları planları, proqramları həyata keçirməyə bir ciddi əngəl görmürlər. Ona görə deyirəm ki, yenə bir daha xatırladım, rəsmi təbliğatın daxili və xarici uğurlu siyasətini. Mən də onu, o tərəfini vurguladım ki, o hökumət hər zaman istəyər ki, onun bütün addımları hamısı 100% dəstəklənsin. Hökumətin həmişə belə ambisiyası var. Amma son zamanlara qədər nisbətən o özünə cəmiyyətin heç olmasa bir qatında hörmət qalmasını istəyən adamlar, deməli, istər ictimai siyasi həyatda, deməli, çox vaxtı sosial şəbəkə fəallarının malası kimi təqdim elədiyi kontingent olsun, hökumətə yandaşlıq eləyənlər olsun, tanınmış mədəniyyət xadimləri olsun. Mən xatırlayıram ki, onların düşərgə dəyişmələrinin əsaslandırması həmişə
İlham Əliyevin uğurlu xarici siyasəti ilə bağlanıb. Çünki daxili siyasət... O uzun müddət belədir, bəli. Bəli. Və burada dəqiqləşdirək ki, Aliyyə xanım, bu daxili siyasət təkcə, deməli, seçicilərlə ona müqavimətin olub-olmamağı, müxalifətin vəziyyəti ilə bağlı deyil. Daxili siyasət deyəndə insanlar istər-istəməz məcbur olurlar, birinci ağıllarına gəlir sosial məşəqqət. Korrupsiya, bu İlham Əliyevin daxili siyasətidir də. Bu ölkədə nə qədər o dərəcədə, məni bağışlayın, həyasız adam var ki, desin ki, bu ölkədə korrupsiya yoxdur, bu ölkədə sosial deməli problemlər həll olunub. Bunu demək, axı, həddindən artıq çox belə, deyək də, necə ifadə edeyim mən bunu ki, gərək belə açıq aşkar deyəsən ki, qatıb qarat. Bu cür olmaq lazımdır. Korrupsiya var, özləri də deyirlər. Bəli, ona görə də onu susurdular, onu susurdular. İndi ona görə bu hissəni mən bu şəkildə qiymətləndirərdim ki, uzun illər. Unutmadan bu hissə ilə bağlı bir sualım var. Siz Lukaşenkodan çox bəhs etdiniz, yəni Azərbaycan hakimiyyətinin də faktiki Lukaşenko yolu getdiyinə işarə etdiniz. Yəni bu sizcə Prezident Əliyevin nəyinə lazım? Yəni Azərbaycanı belaruslaşdırmaq, Lukaşenkonun yolu ilə getmək, yəni, dövlət maraqlarını qoyuram hələ bir tərəfə. Yəni, hakimiyyətin öz maraqlarına bu uyğundur mu? Çox yaxşı, Kamil bəy. Siz Aliyyə xanımın axırıncı sualını biraz altını cızdız dəqiqləşdirdiniz. Mən ona gəlim sırası ilə. Deməli, bəli. Deməli, mən Aşbanın qətnaməsinə toxunmaq istəyirəm. Təkcə o hissəsinə yox ki, bəli, bizim hamımız üçün ölkəmizdə bu şeylərin baş verməsi utancdır. Aşbanın bugünkü qətnaməsində bir daha Azərbaycana qayıtması həm də onun mesajıdır ki, sizin bir illik mandatınız dayandırılıb, bu demək deyil ki, sizin öhdəliyiniz yoxdur. Hələ ki, Azərbaycan Avropa Şurasının üzvüdür və onun öhdəlikləri var. Ona görə Avropa Şurasının, Parlament Asambleyasının bu qətnaməsində həm də o mesajı var ki, siz öhdəlik altındasınız. Siz bu öhdəlikdən imtina eləməmsiniz. Və deməli, il ərzində Azərbaycana bu öhdəliklər xatırladılacaq. Çünki burada bir çoxları düşünə bilər ki, aha, qapılar çırpıldı, daha lap yaxşı, birdən də tənqidçidən canımız qutardı. Elə deyil. Bax, bunun altını cızmaq istəyirəm ki, oradan deməli, Səməd Seyidov və komandasının oradan çıxıb gəlməkləri o demək deyil ki, artıq bizdə baş verənləri Avropa Şurası görməyəcək. Daha diqqətlə görəcək. Əksinə bu hadisə göstərdi ki, daha diqqətlə görəcək. Mən nəhayət, axı bunu necə görməmək olardı ki, bu hadisələr bir gün aşba səviyyəsinə qalxacaq. Hətta indidən görmək olar ki, bir gün Avropa Birliyi səviyyəsinə qalxacaq. Bunu niyə görməmək olar axı? Məsələn, xüsusən neçə müddət bundan qabaq əgər aşba tərtərlə bağlı məruzəsi təyin edibsə, tərtər işləri ilə bağlı. Yəni, bunu başa düşmək çətindirmi ki, bu tərtərdəki dəhşətli cinayətlər və o cümlədən bu cinayəti törədənlərin məsuliyyətdən yayındırılması gedəcək, bütün Avropa məkanında ictimailəşəcək. Niyə görə bir tədbir görmürlər? Bilirsiniz, indi o sizin sualınıza da ayrıca qayıdacam. Amma biz bir qayda olaraq rasional adamlar hükumətin addımlarının hamısında rasional səbəb axtarırlar. Məntiq axtarırlar. Var elə bir problem. Bəli. Bizim problemimiz, ən böyük problemimiz ondadır ki, bu ölkə məntiqlə idarə olunmur. Bax, indi bunu görməyə, bilməyə nə var ki, bu tərtərlə bağlı məsələni sən ört-basır eləyə bilməzsən. Mümkün deyil. Burada deməli, cəmi bir nəfər deməli, general həbs eləyiblər. Bildiyim qədər o zərər çəkənlər hələ deyirlər ki, heç ona bizim şahidimiz yoxdur, o deyil. O da durdu məhkəmədə açıqlama verdi ki, əslində mən tapşırıqları yerinə yetirmişəm. Yəni, bu bir saxta bir tamaşa. Saxta bir tamaşa, yəni heç olmasa bu tamaşanı da belə peşəkarcasına oynaya bilməyiblər, yəni. Demək ki, ona görə bu, əlbəttə ki, Azərbaycan hakimiyyətinin bütövlükdə ifşasıdır ki, belə bir möhtəmər qurumda Azərbaycandakı eybəcərliklər 21-ci əsrdə işgəncə ilə adam öldürülməsi, 21-ci əsrdə jurnalistlərdən siyasətçilərə qədər hər kəsə işgəncə verilməsi artıq bütün dünya tərəfindən görülür, eşidilir və Azərbaycan hakimiyyəti bunu anlamalı idi ki, bunu gizlətmək mümkün olmayacaq. Bax, onu vurgulamaq istəyirəm ki, heç bir uzaq görən bir əlamət yoxdur bu hakimiyyətdə. Öncədən bu təhlükələri görmək, onları qismən heç olmasa zərərsizləşdirmək, hansısa o künc bucaqları, o iti küncləri bir qədər yumşaltmaq, tutaq ki, bunların heç biri yoxdur Azərbaycan hakimiyyətində və Avropa Şurası ilə də mən düşünürəm ki, yəqin ki, o barədə sizin suallarınız olacaq. Digər beynəlxalq qurumlarla da konfrontasiya dərinləşəcək və onu dövrdə dərhal keçirəm sizin axırıncı və Şahin bəyin də dəqiqləşdirdiyi suala ki, nəyə görə İlham Əliyev bu xətti aparır?
onun özünde de bu zarar değil mi? Ben böyle yuvarlak onu tekrarlayıram. Bilirsiniz, ondan evvel ben bir məqama toxunmak istedim. Burada da Aliyə xanım dedi onu. Mən əvvəlki sizin proqramlarda da rast gəlmişəm belə bir mövqeyə. O mövqe ilə razılaşmadığımı vurgulamaq istəyirəm. Qarabağda baş verənlərdən sonra Azərbaycan hakimiyyəti məcbur olmayıb Rusiyaya tabi olmağa. Yox, ona görə. Ona görə də deyil. Mənim fikrimcə. Mən indi öz fikrimi əsaslandıracağım. Buyurun, buyurun. Mən hesab edirəm ki, mən bu yanaşmanı paylaşmıram, bölüşmürəm, yanlış sayıram. Mən hesab edirəm ki, İlham Əliyev bu avtoritar liderlər klubunun aktiv bir üzvüdür. O özü üzərinə məsuliyyət götürür ki, müəyyən bir cəbhədə demokratiyanın həmin o yad elementləri necə fəxrlə deyirlər ki, regiona kənar qüvvələr gəlməməlidir. Bu nə deməkdir, kənar qüvvələr gəlməməlidir? Kim nəzərdə tutulur? Avropa Birliği, ABŞ gəlməsin, biz burada Rusiya ilə İranla bütün problemlərimizi həll edirik. Hansı İranla? Sənin səfirinə güllə atmışdılar. Az qalmışdın müharibəyə çıxmağa. Amma bu cür suiqəst eləyən. Bəli, Bakıda. Bəli, deputata suiqəst eləyən, az qalmışdın müharibə həddinə çatmağa. Hamımızın gözümüz qalmışdı Türkiyənin F-16-larına. Söyündü deməli, təzədən qayıdırsan, ondan Xəzərdə bircə hərbi təlim keçirsən və ona söykənərək sənə 2,5 milyar yardım eləyən Avropa Birliği və ABŞ-ı bura buraxmırsan, nəyə görə? Demokratiya olmasın. Ona görə bu işləri çox mürəkkəbləşdirmək lazım deyil. Kimdən asılı qalıb, Qarabağa görə kiməsə xahiş edilmiş, ona görə məcbur olub. Bu adam demokratiyanı regiona buraxmamaqda elə ən azı Putin qədər maraqlıdır. Ona görə də bu da Putin'dən istifadə edir. Putin bundan istifadə edir. Fikirləşir ki, Cənub Qafqaz cəbhəsində, onlar belə düşünürlər, oradan demokratiya gəlir böyük bir dalga ilə Rusiya mərkəzli Ali Baş Komandan bu korrupsiyonerlərin, avtoritarların, o indi bütün cəbhələrə nəzarət edir. Qərb cəbhəsində Lukashenko orada durub salqaya kimi lazım olanda kömək eləyəcək. Cənubi Qafqazda da onlar düşünürlər ki, həmin bu yad elementlərin dırnaq arası, demokratik qüvvələrin, demokratik küləklərin Cənubi Qafqaza gəlməsinin qarşısını almaqda İlham Əliyev faktoru var. Və İlham Əliyev də özü də fürsət bilir ki, hələ ki Rusiya dirənə bilib orada. Mən bu oyunları pozum, bunlar bura gələ bilməsinlər. Gələn kimi başlayacaqlar demokratiyanın danışmağa. Gələn kimi azad seçki tələb eləyəcəklər. Burada bu müharibə bitəndən sonra, sülh olandan sonra bütün gündəm dəyişəcək. Ondan sonra deməli burada gündəm ancaq demokratikləşmə ilə bağlı olacaq. Ay amanda sərbəst toplaşma azadlığı niyə yoxdur? Filankəsə niyə görə işgəncə verilib? Yaxşı eləmişik, bu bizim suveren hüququmuzdur. Suverenliyi belə başa düşürlər. İstəmirlər ki, o mənada suverenlik əllərindən geçsin. Onlar suverenliyi belə başa düşürlər. Deməli, biz milyonlarla çıxmışıq meydanlara, dövlət qurmuşuq ki, Azərbaycan müstəqil olacaq və bizim də haqqımız olacaq. Bir dəstə adam gəlib hakimiyyətə əl qoyub və bunların aləmində suverenlik, azadlıq xalqına suveren şəkildə zülm eləmək azadlığıdır. Və onu heç kimlə bölüşmək istəmirlər. Heç kimin bura yad elementlərin gəlib demokratiya standartları qurmağını istəmirlər. Bütün bunun hamısı buna görədir. Ona görə də mən əminəm ki, bu mənim şəxsi inanımıdır. Bu məsələdə Rusiya rəhbərliyi hansı dərəcədə maraqlıdırsa, elə İlham Əliyev də şəxsən o dərəcədə maraqlıdır ki, bu region Avropa Birliği və ABŞ-dan uzaq dursun və burada avtoritarizm davam eləsin, ailə hakimiyyəti davam eləsin və bütün bu oyunların hamısı qərblə qarşı durma da müxtəlif bəhanələr hamısı ondan ötürüdür ki, əslində bütün qərb strukturları ilə məsafə saxlanılsın və çalışırlar onu ki, məharətlə keçirsinlər Qarabağ müstəvisində. Güya bunun hamısı ona görədir ki, bunlar çox böyük patriotdurlar, böyük vətənpərvərdirlər. Qarabağa görə bunun hamısı baş verir. Elə deyil. Bu qüvvə həmin qüvvədir ki, vaxtilə bu hakimiyyətin banisi Heydər Əliyev deyirdi ki, dünyadakı ən yüksək statusu Qarabağa verəcəm. Onun layiqli davamçısı özünü sayan İlham Əliyev də yeniləşmiş Madrid prinsiplərində razılaşırdı ki, Qarabağda müharibədən əvvəl yaşamış əhalinin arasında keçirilmiş rəy sorğusu ilə onların müəyyənləşdirəcək. İndi o dolaşıq qalmışdı ki, rəy sorğusu yoxsa referendum. Amma referendum konstitusiyası deyil axı. Ona görə o aydın yazılmamışdı. Amma onların iradəsi ilə. Ona razılıq verilmədi. Yox, ona razılıq verilmişdi, müddət qalmışdı. Müddətə razılıq verilmədi. Orada ermənilərin maksimalist olmağı bizi bir çox məsələlərdə bu ötən 30 ildə ermənilərin maksimalist olmağı xilas edib açığı. Necə o 5 rayon söhbətində də ermənilərin maksimalist olmağı. Orada da müddətlə bağlı Azərbaycan daha uzaq bir müddətdə, bilmirəm 10 il, 15 ildən gedirdi söhbət, Ermənistan qısa bir müddətdə deməli onun statusu müəyyənləşdirməyi istəyirdi. Yəni, buna razılaşıblar.
Deməli, bu qədər böyük statuslar veriblər. O zaman bəs vətənpərvər deyildilər. Bəs 2020-ci ildə müharibə bitəndə 2-ci Qarabağ savaşı, indi məcbur olub etiraf edirlər. Putin açdı dedi ki, bizim centli meclisində razılaşmamız olub ki, orada heç nə dəyişməyəcək. Yəni nə? Həmin o qondarma qurum öz silahlı dəstəsi ilə qalacaqdı orada nə vaxta qədər, sonsuza qədər. Onlar üfüqdə görünməyən bir vaxta qədər nəzərdə tuturlar. Sadəcə bu müharibə yeni situasiya yaratdı. Ona görə indi bu vəziyyət yarandı. Yəni bunun hamısını vaxtında eləyiblər. Amma indi qərblə qarşı durmaya gedirlər ki, burada öz tək adam hakimiyyətlərinə təhlükə yaranmasın və bunu məharətlə çalışırlar ancaq və ancaq bağlasınlar Qarabağ məsələsi.